Yusufov Təvəkkül İsmailoğlu. Harada işləyirsiniz qadın? Şamaxı Dost Mərkəzində işləyirəm. Biz nümayəndəsini işləyirəm. Hər gündə işə çıxıram, sonra gəlib öz işimlə məşğul olur. Şamaxı rayon sakini Təvəkkül Yusufov çətin şəraitdə yoxsulluq içində çətinliklə 6 övlad böyütdüyünü deyir. Yusufov dost xidmətində 350 manata çalışır. Bir təhər çörək tapıb yeyə bilirlər. 2017-ci ildə. 12 ildir mən bu evi tikirəm hələ qurtarmadım. Evimdə qalıb yar. 6 uşaqdır, 3 qız, 3 oğla. Şükür Allaha dolanırıq indi. Aldığımız maaş yəni. Qane eləməsə də axır iş olur, onu da işləyib düzəliş eləyir. Vətəndaş deyir ki, çətinlik bir yana qonşuluqda yaşayan Tural adlı şəxs onun ailəsinə problem yaradır. Belə ki, yüksək tonlu maşın idarə edən qonşu sürət həddini aşdığı üçün evində çatlar yaranıb. Eyni zamanda təkərin altından çıxan çınqıl daşlar da övladların həyatına problem yaradır. Gəlir, çökəlir. Hardan gəlir maşın? Hardan da. Səhər gedir, günorta gəlir, axşam gəlir, yol silkələnir. Nə maşındır o gedib gələn? Tatra maşını. Tatra maşını. Kimin maşınıdır? Azad Əli müəllimin maşını. Nə yox. Rəhbərlərə demişəm. 102 dəfə məlumat verirəm ayın 7-si. Hə. Ayın 7-si 2 dəfə 102 məlumat verirəm. Deyib narahat olma, məlumatlandıracağam. Rəhbəri kimdir həmin maşına? Maşın rəhbəri Azad Əli müəllim. Azad Əli müəllimdir. Hə, deyirlər onun. Və orada maşının altına daş çıxıb biz yerə düşürdük. Burada mən heç dövlət rəhbərlərini səsləyirəm ki, maşınlar idarədə olmaz. Dövlətin idarəsidirsə, dövlətin maşını idarədə olmaz. Şəxsi vətəndaşın maşınısə, maşını məhəllədə yavaş sürməlidir vətəndaş. Siz Tural bəy etmişsiniz mi yavaş sürün burada? Olmaz. Yaşayış yeridir. Hamıya demişim. Hamıya ne demişim deyir? Ki maşını bəş sürün. Ona bir xəbərdarlıq edin. Mən onun 2019-cu ildən danışmıyorum. Sonda onda qeyd edək ki, Kanal 13 olaraq səsləndirilən fikirlərə görə məsuliyyət daşımırıq və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.